Salamlar hər kəsə. Müştəri bu mirvaridləri bizə verərkən onun üçün çox dəyərli olduğunu bildirdi. Vaxtı ilə çox gözəl olan bu boyunbağı qırılıb yararsız hala düşmüşdü. Və biz xanımın istəyinə uyğun olaraq və ona yaraşacaq şəkildə yenidən bərpa elədik. Xanımın istəyi bir cüt sırğa, boyunbağı, qolbağı idi. Lakin biz xanıma bu dəstə üzüyün də yaraşacağını, tam dəst kimi görünəcəyini bildirdik. Xanım bizim fikrimizlə razılaşdı. Çox elegant və çox cəlbedici deyilmi? Siz də rəylərdə fikrinizi yazmağı, postu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın.